çətin işdir ki, elə bir ağır dərddir ki, heç bir şeylə də təskinlik də vermək olmaz. Ona görə biz bax bu il belə Allah kəlamı ilə səhv yerinə. Yəni Allahdan artıq sevdiyimiz, Allahdan uca bildiyimiz bir şey yoxdur və hər şeydə Allahın əlindədir, Yaradanın əlindədir. Allahımız belə qərar verir, Allahımız belə seçir və onu öz yanına ən yüksək məqama aparıbdır. Siz sağ olun, siz var olun ki, belə oğul yetişdiribsiniz, böyüdübsünüz. Oğul bala, sən sağ ol, bu yurtda yurtlu ol, başa can ol, anan atan gözünə çıraq ol, balalarını xoşbəxt böyüt. Allah köməyiniz olsun, biz balalarınızı xoşbəxt eləsin, oğul balanızı xoşbəxt eləsin. Allah sizə səbir versin. Sağ olun. Sağ olun. Allah, bizim də hamımızın borcumuzdur sizə anmaq, gəlmək, Allah ömür getmək. versin, yox. Vallahi yenə məsafəcən Vallahi gələnmirik, fiziki Gəlin. cəhətdən gələnmirik, amma Sair vallahi məktəb adına gəlmişlər. ya, yadımızdasınız həmişə. Sağ olun. Həmişə yadımızdadırlar, evlatlarımız, uşaqlarımız.